İnşallah ki bugün vəd olunmuş olan və Allah Mütalın yer üzünə höccət təyin etdiyi yer üzünün sonuncu varisi olan İmam Zaman, Allahın salamı olsun ona və onun inşallah ki zuhurunu tezləşdirsin, haqqında danışacağıq və inşallah ki Allah nəsib etsə, bu barədə müəyyən məlumatları ki bilməliyik, onları biləcəyik. Bismillahirrahmanirrahim. Allah Mütal Qur'an-ı Kerimdə buyurur ki, Cin Sürəsinin 24-cü ayəsində belə buyurur. Hatta izə ra'au mə yu'adunə fəsəyə'ləmunə mən az'afu nasıran və aqallu adada. Sadəqəllahul aliyyul azim. Ayədə buyurulur ki, onlar, yəni müşriklər, iman gətirməyənlər, zəlalət əhli, vəd olunduqları şeyi gördükləri zamana qədər İman gətirənləri zəif görəcəklər və kimsəsiz hesab edəcəklər. Hansı zamana kimi? Vəd olunan şeyi görənə kimi. Ayənin davamında da bildirilir ki, tezliklə kimin köməkçisinin daha zəif və sadəcə daha az olduğunu başa düşəcəklər. Biri İmam Kazım əleyhissalama sual verir ki, bu ayədə ki qeyd olunur, mə yuadun, vəd olunduğu şeydir, vəd olunan nədir? Nədən söhbət gedir burada? İmam Kazım əleyhissalam da buyurur ki, vəd olunandan məqsəd, vəd olunmuşdan məqsəd Həzrəti Qaimdir, Allah onun inşallah ki zuhurunu tezləşdirsin və onun köməkçiləridir. İmam buna belə açıqlama verir. Mənbəsi də Üsül-i Kafidə cild 1, səhifə 434, Burhan təfsirində də var, Bihar-ül-Ənvarda da var. Məsələ nədən ibarətdir? Məsələ bundan ibarətdir ki, bizim bir imamımız var ki, Allah Mütəal İsra Sürəsinin 71-ci ayəsində ki buyurur, qiyamətin günü hər bir dəstə öz imamı ilə çağırılacaq. Biz qiyamətin günü qəbul etsək də, etməsək də bu ayrı məsələdir. Həmin imamla məhşərə çağırılacaq. Amma bu imamı biz nə dərəcədə tanıyırıq? İmam tənhadır. Həyatımızda İmama yer verməli və onu tanımalıyıq. Çünki Allah Mütəal onu yer üzünün canişini təyin etməklə bərabər bizim səadət mənbəyimiz təyin edib. Bu, bizim səadət və nicatımızdır. Bunu dərk eləmək lazımdır. Əgər diqqət etsək, buna rəğmən biz yenə onu tanımırıq. Hətta deyir ki, Ubeydə ibn Zürarə İmam Sadiqdən belə nəql eləyirdi. Yəftəqidun nəsu imamən yəşhədül məvasimə yarahum və la yarauna. Deyir, cəmat bir imam itirəcək, İmam Sadiqdən nəql olunur. Cəmat bir imam itirəcək, həmin imam onların həc mövsümlərində iştirak eləyəcək. İnsanları görəcək, lakin insanlar onu görməyəcəklər. İnsanlarla bir şey olacaq, insanları görəcək, müşahidə eləyəcək, amma insanlar onu görməyəcəklər. İnsanlar ayırd eləyə bilməyəcəklər o imamı. Böyük dərddir. Və düşünün ki, həmin imam insan üçün təyin olunan yer üzünün höccəti olmaqla yanaşı, insan üçün tanınması vacib olan şəxsdir. Onu tanımamaqda üzr yoxdur ki, biri desin ki, üzrlü hesab eləyin, mən tanıya bilmədim. Tanımalısan. Tanımaq sənin üçün vacibdir. Və bu vacibdə də xeyir sənin xeyrindir. Sən tanısan, xeyri sən əldə eləyirsən. Tanımasan, ona ziyanı yoxdur. Amma imamı tanıdıqdan sonra başqa bir məsuliyyət ondan ibarətdir ki, insan gözləməyi bacarmalıdır. Bir insana deyərsən, bir xeyrin var sənin, sənə bir xeyir çatacaq. O özünə yer tapa bilməz ki, bu xeyir mənə görsən nə vaxt çatacaq. Əslində, imam da belədir. Bildin ki, sənin xeyrindir, gözləmək çətinləşir. İntizar çox çətinləşir. İnsan üçün çox əzablı bir, keşməkeşli dəqiqələrə çevrilir. Bu, nisbilik məsələsidir. İnsan sevmədiyi bir insanla bir saat, bir dəqiqə keçirəndə ona bir saat kimi gəlir. Sevdiyi insanla bir saat danışanda ona bir dəqiqə kimi gəlir. Nəyə görə? Çünki burada nisbilik məsələsi var. İnsanın sevdiyi və ya sevmədiyi insanla münasibətində vaxtın necə keçməsi məsələsi var. İmam da belədir. Əgər sevirsənsə gözləmək çətinləşir. Yer tapa bilmirsən özünə. Biz hələ tanımırıq, tanımadığımız şəxsi necə gözləyə bilərik? Necə haqqı ilə gözləyə bilərik? İmam Əli əleyhissalam buyururdu ki, and olsun özünü misal çəkirdi, deyirdi ki, and olsun Əlinin Rəbbinə və and olsun Kəbənin Rəbbinə ki,
Mehdi, yəni hidayət olunmuş Mehdi, bilirik ki imamın ləqəbidir də, imamın əsl adını imamlardan və peyğəmbər salavatullahdan və Allahdan başqa heç kim bilmir. Kim də iddia edirsə yalandır. Ləqəbdir. Deyir, onun zuhuru vaxtı, zuhurundan əvvəl o yer üzündə dolaşacaq. Yer üzünün şərqində və qərbində olacaq. Evlərə daxil olacaq, cəmaata salam verəcək, amma cəmaat onu tanımayacaq. Zuhura kimi heç kim onu tanımayacaq. Bu romantika deyil. Allah-u Teala'nın bizim üçün dəlil qoyduğu məsələdir ki, bu belə olacaq. İnsanlar onu tanımayacaq. Amma biri sual verə bilər ki, necə tanımayacaq? Belə şey olar, biri bizə, yəni ətrafımızda olsun tanımayaq. Ona görə bu hədis ki qeyd edilir, bu qeybət-i nümayəndəndir. Bir də Biharda qeyd olunur. Bir də Dəlailül İmamədə imamdan nəql olunur ki, necə tanınmayacaq? Deyir, İmam Zamanla Hz. Yusufun arasında bir oxşarlıq var. Bir sünnə var. O oxşarlıq nədən ibarətdir? Necə ki, Hz. Yusuf əleyhissalamı onun qardaşları onunla danışmasına rəğmən qardaşları belə tanımadı. Allah istəmədi də həmin an tanısın. İmam Zaman da danışdıqları və münasibət saxladıqları üçün belə olacaq. Oxşarlıq bundan ibarətdir. İnsanlar onu tanımayacaq. İmam tənha imamdır. İmam bizim üçündür, amma biz onu elə tənha saxlamışıq. Məsələ də elə bir məsələdir ki, bu məsələ hansı əqidəyə müraciət eləsəniz, fərqi yoxdur dünyəvi, ənənəvi dinlər olsun, qeyri-ənənəvi cərəyanlar olsun. Hər bir cərəyanda bu xilaskar məsələsi var. Hansı dinə və yaxud hansı cərəyana müraciət etsəniz, hamı kimisə gözləyir. Hamının gözlədiyi var. Ümumi ad olaraq xilaskar deyilir. Ümumi ad olaraq buna vəd olunmuş deyilir. Təzahürlər dəyişə bilər, amma gözlənilən kəs birdir. Bu dəyişmir. Bu məsələ elə bir məsələdir ki, onun inkarı da qeyri-mümkündür. Heç kim onu inkar edə bilməz. Quran-ı Kerim'e müraciət etsəniz, Quran-ı Kerim'de bir çox ayələr var ki, istər Hud surəsində, istər Qasas surəsində, istər Ənbiya surəsində, istər qeyd etdiyimiz Cin surəsində bir çox ayələr mövcuddur. Yəni, görmək istəyən üçün o qədər dəlil var ki, görmək istəməyən üçün isə onsuz da nə qədər dəlil təqdim eləsəniz görməyəcək. İndi həyatımıza baxaq, indi düşüncələrimizə baxaq. Biz imamı həqiqətən tanıyırıq, yoxsa tanımırıq? Tanımırıq. Biz əgər imamı tanısaydıq və yaxud imamı tanımağa cəhd eləsəydik, bu qədər də müşküllərimiz olmazdı. Və yaxud bu qədər müşküllük və çətinliklərin içərisində biz bu qədər də sıxılmazdıq. Çünki bilərik ki, Allah-u Teala mütləq həqiqətdir və mütləq həqiqət yer üzündə canişin təyin eləyib. Bütün gücümüzlə səfərbər olmağa çalışardıq ki, imamın yanında olaq. Biz tanımadığımız kəsin yanında necə olaq? Məsələ fərəc duasında deyil. Məsələ nəzəri olaraq tilavət etdiyimiz və yaxud oxuduğumuz dualarda deyil. Məsələ praktikadadır. Oxuduğumuz duaların praktikasında, yəni əyaniliyində nə qədər çalışırıq? Məsələ bundan ibarətdir. Nə qədər səmimiyik? Əgər məsələnin biraz da dərinliyinə geçsək, biz heç əvvəldən sonra nütbə duasını güclə oxuyuruq. O ki qaldı imamı gözləyək. Allahın rəhməti mövcuddur ki, imamın böyük qeyb dövrüdür. Onu kim ki haqqı ilə gözləyə bilər, burada Allahın rəhməti mövcuddur. Nə mənada? İmam Səccad əleyhissalam buyurur ki, Qaimin zühründən əvvəlki dönəmdə yaşayıb, yəni misal üçün bizi nəzərdə tutur. Bu dönəmdə yaşayıb imama etiqadı olanlar, Qaimin zühuruna etiqadı olanlar və ona xidmət etməyə çalışanlar bütün dövrlərdəki insanların ən yaxşılarıdır. Ən yaxşılarıdır. Bu biraz çətindir. Nəyə görə çətindir? Bundan əvvəlki dövrlərdə ilahi höccətlər insanların içərisində idi. Xidmət etmək də bir qədər asan idi. Buna nisbətdə. Amma indiki dövrdə axı heç insanların içərisindədir, amma insanlar onu tanımır. İnsanlar onu gözlə görə bilmir. Burada daha çətinləşir. Biraz nə qədər konkret olsa da mücərrədləşmiş kimi görünür. Əslində konkretdir. Amma bəsirətimiz az olduğu üçün bizim üçün mücərrədləşmiş kimi görünür. Və
Bəzən də biz imamı adiləşdiririk. Bizim fərəc dualarımız və yaxud digər dualarımız bəzən sadəcə dua kimi adiləşir. İmamı da öz halına buraxmağımız var bizim. Kərbəlada imamı görənlər imamın başına o müsibəti gətirdi. İndi insan düşünür ki, görən gördüyünə bunu eləyirsə, görmədiyinə gör nə eləyər? Sual meydana çıxır. Və bir də düşünmək lazımdır ki, imam bizi sevir. İnsana deyərlər ki, biri sənə məhəbbət bəsləyir, filan məntəqədə sənin xəbərin yoxdur. İnsan yerin altın üstündə çevirər ki, geçsin onu bir görsün, bu adam mənə hörmət edir. Bir düşünək ki, həqiqətən bu belədir ki, imam onun üçün dua edənləri eşidir və görür. Özünün hədisi var, Biharul Ənvardan hədis qeyd olunub. Həmin hədisdə imam zaman öz dilindəndir. Buyurulur ki, فَاِنَّ يُحِيطُ عِلْمُنَا بِأَنْبَائِكُمْ وَلَا يَعْزُبُ عَنَّ شَيْءٌ مِنْ اَخْبَارِكُمْ İmam buyurur ki, bizim sizin vəziyyətinizdən xəbərimiz var, onların heç biri bizim üçün gizli deyil. Heç biri deyil bizim üçün gizli deyil, bizim sizdən xəbərimiz var. Elə düşünməyin ki, cəmiyyətin içərisində itmişsiz və yaxud etdiyiniz dualar bu məsciddən qırağa çıxmır, belə bir məsələ yoxdur. Allah onlara keyfiyyətini anlamasaq belə, elə bir məqam və dərəcə verib ki, onların bizdən xəbəri var. Hər anda xəbərləri olur. Odur ki, imamı tanımaq vacibdir. İmam yeryüzünün tənhasıdır. İmam qəribdir. O qədər qəribdir ki, insanlar onu tanımaq, bir var bir insan, birini tanımayasan, bir də var ki, tanımağa cəhd eləməyəsən. İnsanlar onu tanımağa cəhd eləmir. Halbuki xeyir ondadır. Ondan böyük xeyir yoxdur. Halbuki Allah mütəal missiya olaraq bütün varlıq aləminin missiyasını onun üçün qoyub ki, o həyata keçirsin. Missiyanın böyüklüyü şəxsiyyətin böyüklüyündən xəbər verir. Missiya böyüdürsə, şəxsiyyət demək böyük şəxsiyyətdir. Kiçik adama böyük missiya Allah mütəal qarşısına qoymaz. Çünki Allah mütəal axı bizim etiqadımız budur ki, Quran deyir ki, heç kimi daşıya bilməyəcəyi qədər yükləməz. Heç kimin çiyinlərinə daşıya bilməyəcəyi qədər yük qoymaz. İndi düşünək ki, imamın şəxsiyyəti və mahiyyəti nə qədər böyükdür ki, onun missiyası ən böyük missiyadır və tamamlayıcı missiyadır. Bu qədər böyük olduğu üçün. İmam Sadiq ə.səlam buyurur ki, tövsiyyəsi və əmridir. İmamını tanı. İmamını tanı. Əgər deyir, onu tanısan, bu işin, yəni zuhurun gec və ya tez baş verməsi sənin üçün problem olmaz. Əgər tanıyırsansa, indi də baş versə hazırsan, müəyyən müddət sonra da baş versə hazırsan. Çünki tanıyırsan, çünki etiqadın var. Və bu etiqad üzərində dünyanı da dəyişsən sənin üçün xeyirdir. Ona görə tanı. Və bildirilir ki, həqiqətən imam özü bu ayənidir. Həqiqətən Allah belə buyurur. Bayaq qeyd etdiyimiz İsra surəsinin 71-ci ayəsidir də Yəvmə nəd'u kullə unəsin bi imamihim. İmam buyurur ki, Allah mütəal ki, kitabında belə buyurur, o gün hər dəstəni öz imamı ilə çağıracaq. Ardı da deyir ki, kim öz imamını tanısa, qaimin çadırında, yəni onun məskunlaşdığı yerdə onunla birgə olmuş kimidir. Bunun şərti nədir? İmamı tanımaqdır. İmamı tanımaq da şüarla deyil. İmamı tanımaq da ləfz sözlə deyil. İmamı tanımaq da insandan mərifət istəyir. Böyümək istəyirsən, yenə o qapıya gedirsən, əhl-i beytin qapısına gedirsən. Əgər mənfi isə, pis isə, düzəlmək istəyirsə, yenə o qapıya gedirir. Hara getsən, varlıq aləminin səbəbi bunlardır. Bura bağlanır. Kimsə bu qapıdan daha yaxşı qapı tanıyırsa, desin, amma mümkün deyil. Ən yaxşını Allah mütəal bizim ixtiyarımızda qoyub. Bəs nəyə görə biz o ən yaxşını dərk eləyə bilmirik? Çünki insan belədir. Ən yaxşını ona təqdim eləsən də, nəfsi o ən yaxşını pis kimi təqdim eləyir. Pis olanı yaxşı kimi təqdim eləyir. Ona görə biz bəzən qapıları səhv salırıq. İnşallah ki, sizin də vaxtınızı çox almayaq. Nüdbə duasından bəzi yerlər var. Nüdbə duasını oxumaq çox insanı çox düzəldir. İnsanda çox dəyişikliklərə səbəb olur. Mən bir neçə yerdən oxuyacağam. Nüdbə duasında deyir ki, bir fəryada baxın, haraya baxın. Deyir ki, Əynə bəqiyyətullah. Deyir ki, hardadır Allahın sona saxladığı? Hardadır? Burada bir fəryad var, burada bir ehtiyac var.
Hardadır Allahın sona saxladığı? Başqa yerində deyir ki, hardadır dostlara izzət verən, dostlara izzət bəxş eləyən, düşmənləri isə rüsva eləyən şəxs hardadır? Hardadır o şəxs? Əynə bəqiyyətullah. Hardadır Allahın sona saxladığı? Sonra başqa yerində deyir ki, ey kaş, harda məskunlaşdığını biləydim və hansı mübarək yerin sənə qoynunda yer verdiyini biləydim. Fəryad var, bir nalə var burada ki, kaş biləydim, kaş sənlə birgə olaydım. Bu fəryad bilirsiniz nəyin fəryadıdır? Ayrılığın fəryadıdır ki, bu ayrılıq həqiqətən də insan üçün çox ziyanlı bir fəryaddır. Çox ziyanlı bir ayrılıqdır. Başqa bir yerində də qeyd olunur ki, deyir ki, nüdbə duasında belə keçir ki, cəmaatı görmək, səni isə görməmək, səsini eşitməmək mənim üçün çox ağırdır. İndi özümüzə sual verək, bizim üçün ağırdır, yoxsa necə? Biz elə hər kəsi görməyə çalışdıq, hər kəsin qulaq asmamalı olduğumuz söhbətlərinə belə qulaq asdıq, amma imamın bizə olan əmrlərini, tələblərini və nidalarını görməzdən gəldik. Zaman ayırmadıq. Zaman ayıranda da vacibatdır deyib keçdik. Belə olmaz. Ona görə imamı tanımaq lazımdır. İmam bizim hidayət mənbəyimizdir. Nəyə görə? Mehdi, Allah onun inşallah ki, zuhurunu tezləşdirsin, hidayət olunmuş deməkdir. Biz də hidayət olunmaq istəyiriksə, gərək hidayət olunmuşdan yapışaq. Hidayət olunmuş bizi hidayət edə bilər. Hidayət olunmayan xəstə özü necə başqa bir xəstəni sağalda bilər ki, halbuki özü xəstədir? Həkim sağalda bilər də, adi məntiqdir. Ona görə gərək biz ondan yapışaq və imamımızı tanıyaq. Allah mütəal bizə nəsib etsin ki, imamı tanıya bilək. Allah mütəal bizi əhl-i beytdən ayrı salmasın. Allah mütəal inşallah ki, imamın zuhurunu tezləşdirsin. Bizim itaat və ibadətlərimizi qəbul eləsin. Allah şəhidlərimizə rəhmət eləsin, bayrağımızı hər zaman uca eləsin. İnşallah ki, imamın salamatlığı üçün, itaat və ibadətlərimizin qəbulu üçün Muhammed və Ali Muhammedə salavat ehsan eləyək.